Quba rayonu ərazisində itkin düşmüş alpinistlərin axtarışları yanvarın 12-sində davam edib. Fövqəladə Hallar Nazirliyinin saytına xəbərinə görə əməliyyatda Fövqəladə Hallar Nazirliyinin peşəkar xilas edicilərdən ibarət dəstələri, Ekoloji və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları, peşəkar alpinistlərdən ibarət könüllü dəstələr iştirak ediblər. Gün ərzində alpinistlərin itkin düşdüyü ehtimal olunan ərazilər üzrə axtarış işləri aparılıb, həmçinin onların olduğu güman edilən digər ərazilərdə yoxlamalar davam etdirilib. Axtarış xilas etmə işləri mürəkkəb, relifli, yüksək dağ masivində, dəniz səviyyəsindən 2700-3000 metr yüksəklikdə aparılır. Əlavə məlumat veriləcək. Cabir Məmmədov, Səs TV.